Donald Trump'ın senatör J.D. Vance'i vicepresident seçmək qərarı Avropada narahatlıq yaradıb. Xüsusən də seçkidə qalib gəlsələr, Vance onsuz da şübhə ilə yanaşan Trump'ı Rusiyaya qarşı müharibədə Ukraynadan əl çəkməyə sövq edə bilər. Bundan başqa, bu ilki Münhen Təhlükəsizlik Konferansında Vance bildirib ki, Avropa Amerikanın prioritetlərini Şərqi Asiyada olduğuna görə boyanmalıdır. Amerikanın təhlükəsizliyi örtüyü Avropa təhlükəsizliyinin zəifləməsinə imkan verdir, deyə o bildirib. Daha sonra Vance bunları qeyd edib. Amerika Birləşmiş Ştatları Şərqi Asiyaya daha çox diqqət yetirməlidir. Bu, Amerikanın gələcək 40 illik xarici siyasətinin gələcəyidir və Avropa bu faktdan ayrılmalıdır. Avropa bilməlidir ki, qitənin təhlükəsizliyini qorumaq bizim işimiz deyil. Bütün bu deyilənlərin fonunda Trump prezident, Vance vice-prezident seçilsə, bu Amerika Birləşmiş Ştatları Ukrayna siyasətinə necə təsir edəcək? Avropa ilə Amerikanın münasibətlərinə necə təsir edəcək? Məlum olduğu kimi, Trump birinci prezidentliyi dövründə NATO-ya ayrılan vəsaiti azaldacağını demişdi. Bir neçə ay əvvəl isə deyib ki, NATO üzvləri ümumi daxili məhsulun 2%-ni bloka ayırmasalar, Birləşmiş Ştatlar maliyyələşdirməni kəskin şəkildə azaldacaq. Üstəlik, Avropadan polad idxalına 10% rüsumlar tətbiq etmişdi. Biden gələndən sonra həmin rüsumlar ləğv edilsə də, Trump prezident olandan sonra bunu yenidən bərpa edəcəyini deyir. Diqqəti yönəldəcəklər Şərqi Asiyaya. O da məlumdur ki, Azərbaycan artıq Asiya ölkələri ilə münasibətlərə çox böyük üstünlük verir. Trumpın da Asiya ölkələrinə xüsusi önəm verəcəyini nəzərə alsa, bu amil Amerika-Azərbaycan münasibətlərinə necə təsir edəcək? Trump prezident seçilərsə, bu kimi məsələləri necə uzlaşdıracaq? Sözü gedən məsələni başı xəbərə şərh edən İdarəçilik Akademiyasının müəllimi sosioloq Hüseyin İbrahimov hesab edir ki, məsələyə hansı tərəfdən baxsa, Trumpın seçilməsi Azərbaycanın maraqlarına uyğundur. Nəzərə almaq lazımdır ki, Respublikaçılar Partiyasının hakimiyyətdə olması həm Azərbaycanın, həm də Türkiyənin maraqlarına uyğundur. Ən azından biz unutmamalıyıq ki, 44 günlük vətən müharibəsi dönəmində Amerika prezidenti Trump idi. Həmin vaxt Trump administrasiyası Azərbaycanın öz ərazilərini işğaldan azad etməsinə mani olmadı. O vaxt Amerika Birləşmiş Ştatları prezidenti hansısa sərt bəyanat da vermədi, prosesləri durdurmaq üçün çalışmadı. Məhz bunu erməni lobbisi hələ də Trumpa bağışlamır. Əminəm ki, Trump prezident olarsa, Amerika-Azərbaycan münasibətləri Bidenin prezidentliyi dövründəki dövrlə müqayisədə qat-qat yaxşı olacaq. Birləşmiş Ştatlar Azərbaycanın daxili işinə müdaxilə etməz. Trump administrasiyası orta dəhliz və digər nəqliyyat tranzit kommunikasiya xətlərinin kəsişməsində yerləşən Azərbaycanın önəmini daha düşkün dəyərləndirəcək. İran amilinə görə Azərbaycana göstərilən diqqət artacaq. İsrail amili səbəbindən Azərbaycana xüsusi önəm veriləcək. Ermənilərə görə Amerikanın Azərbaycana yönəlik hansısa təzyiqləri olmayacaq. Bir sözlə, Trumpın seçilməsi Azərbaycanın maraqlarına tam uyğundur.